tamaşaçılar, xoş gördük hər birinizi. Bugünkü mövzumuz bankomatlar barədə olacaq. Hansı ki, o bankomat ki, biri var pul köçürmək üçün, biri də var, insanların, pensiyacıların, yaşlı nəslin nümayəndələri, hansı ki, pensiya alırlar, əlilliyi olan insanlar, əmək haqqı alan insanların çətinlik çəkməməsi üçün yerlərdə quraşdırılan bankomatlardır ki, vətəndaşlar bundan əziyyət çəkirlər və uzun məsafələr qət edərək gedib başqa yerlərdən əziyyət də olsa öz pullarını çıxara bilirlər. Amma məsələ bu deyil. Nəzərinizə çatdırım ki, Qaradağ rayonunun Qızıldaş qəsəbəsində 5 il bundan öncə bankomat olub. Sadəcə bir neçə dələduzun ucubatından bankomatlar ləğv edilib və sağ olsun hüquq mühafizə orqanları da bu məsələyə operativ reaksiya göstərərək bu dələduzları cinayət məsuliyyətinə cəlb eləyiblər. İndi hal-hazırda Qızıldaş qəsəbəsində bankomat, yəni pul çıxarmaq üçün bankomat yoxdur və yaşlı nəslin nümayəndələri, pensiyacılar, əlilliyi olan insanlar hal-hazırda pullarını almaqda, çıxartmaqda çətinlik çəkirlər. Mən çox xahiş eləyərdim, bir ictimai təşkilat olaraq, qeyri-hökumət təşkilatı olaraq, mən çox xahiş eləyərdim ki, bu məsələyə bir reaksiya verilsin, aidiyyatı qurumlar bu məsələ ilə yaxından tanış olsunlar və Qızıldaş qəsəbəsində bir dənə heç olmasa pensiya, əmək haqqı, əlilliyi olan insanlar öz əlillik pullarını asanlıqla uzağa getmədən çıxara bilsinlər və yaşlı nəslin nümayəndələrinin şifahi müraciətlərini nəzərə alaraq mən bu müraciəti buradan edirəm və əlal xüsusda Mərkəzi Bankın rəhbərliyinə müraciət edirəm buradan ki, bu barədə bir addım atsınlar heç olmasa, bir dənə də bankomat olmuş olsa, heç olmasa bu Qızıldaş qəsəbəsinə yerləşdirilsin ki, insanlar çətinlik çəkməsin. Çünki yay, qış, yəni payız, yaz fərq eləmir. Hər fəsildə yaşlı insanlar istidə əziyyət çəkirlər, qışın soyuğunda əziyyət çəkirlər. Yəni bu insanları nəzərə almaq lazımdır. Bir dənə də bankomat olmuş olsa, heç olmasa bu Qızıldaş qəsəbəsinə yerləşdirilsin. Bu insanların heç olmasa bu bankomat tərəfdən də bu rifahı bir balaca yüngülləşsin. Çünki əlilliyi olan insanlar uzun məsafə qət eləyə bilmirlər. Yaşlı nəslin nümayəndələri 70-80 yaşlarında insanlar məsələn uzun məsafə qət eləyə bilmirlər və o cümlədən etibar eləyib kiməsə də deyə bilmirlər ki, mənim kartımı götür, get mənim pensiyamı al gətir, nə bilim mənim əlillik pulumu al gətir. Etibar eləyə bilmirlər. Yəni dediyim kimi bayaq qeyd elədim, 5 il bundan öncə var idi burada bankomat. Bir neçə dələduzun güdazına getdi və yenə deyirəm, polis əməkdaşlarımız da buna operativ reaksiya verdilər və həmin o insanları buradan cinayət məsuliyyətinə cəlb elədilər. İndi şükür Allah hər şey qaydasındadır, adı çəkilən qəsəbədə və mən çox istəyərdim ki, mənim bu təklifimi nəzərə alasınız. Və çox istəyərdim ki, bir Qızıldaş qəsəbəsində də bir normal bir yer müəyyən olunsun və həmin o bankomat ora yerləşdirilsin ki, bu yaşlı nəslin nümayəndələri, bu əlilliyi olan insanlar, pul çıxartmaqda çətinlik çəkən insanlar heç olmasa rahatçılıq tapsınlar. Pul ödəniş, kommunal xərcləri ödəmək üçün bəli var, ödəmə terminalları var. Amma əmək haqqını almaq üçün, pensiya almaq üçün insanlar bundan çox böyük əziyyət çəkirlər. Mən yenə də bir daha xahiş eləyirəm ki, bunu nəzərə alasınız və həmin bu adı çəkilən qəsəbəyə, yəni Qaradağ rayonunun Qızıldaş qəsəbəsinə heç olmasa bir dənə də olmuş olsa, həmin o bankomat yerləşdirilsin ki, vətəndaşlar rahat olsunlar və əziyyət çəkərək uzaq məsafələr qət etməsinlər. Təşəkkür edirəm.